Bu gün artıq məktəblərdə dərs başladı. Azərbaycan elminin zəngin tarixi dünyaca məşhurdur. Nəsrəddin Tusi, Bəhmanyar, Abbasqulağa Bakıxanov, Mirzə Qazımbəy, Yusif Məmmədəliyev və yüzlərlə Azərbaycanlı alim və filosofun dünya elminin inkişafında öz yeri var. 4-cü ilə qədər bilik günü bütün MDB ölkələrində olduğu kimi Azərbaycanda da sentyabrın 1-də keçirilirdi. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 21 avqust 2004-cü il tarixli fərmanı ilə ölkəmizin bütün təhsil müəssisələrində dərslər sentyabrın 15-də başladı. Bilik günü elə bir gündür ki, bütün insanların həyatında bu çox əlamətdar hadisədir. Yəni uşaq birincilər məktəbə gedir, şagirdlər yeni tədris ilinə qədəm qoyurlar, müəllimlər yeni qüvvə ilə katildən sonra başladılar dərs ə, keçməyə. Validenlərə belə deyim, mənim maddi qayğılarım artsa da hər halda sevinirlər ki, uşaqlar ə, dərsə gedirlər və dərs öyrənirlər, bilik öyrənirlər. Və bunun əhmiyyətini, bunun tarixi əhmiyyətini, bunun gündəlik əhmiyyətini danışmaq üçün bəlkə də günlərlə vaxt lazımdır. Və təbii ki, bu həm də bizim cəmiyyətimizin ə, bir uğur günüdür ki, uşaqlar məktəbə gedirlər əmanaman şəraitdə. Bilik günü ilk sənk, ilk həyacandır. 15 sentyabr məktəb həyatına ilk dəfə qədəm basan birincilər üçün səbirsizliklə gözlənilən bir tarixdir. Bu gün təkcə şagirdlər deyil, ali məktəb tələbələri, müəllimlər və təhlim-tədris sahəsində çalışan hər kəs üçün bayramdır. Azərbaycan təhsilinin bu günki inkişafı ümumilli lider Heydər Əliyevin adı ilə bağlıdır. 1969-82-ci illərdə məktəbə qədər tərbiyə müəssəələrinin sayı 1600-dan 1875-ə çatıb. Ümumtəhsil məktəblərində dərsliklərdən pulsuz istifadə qərarı da həmin illərə təsadüf edir. Prezident İlham Əliyevin qayğısı, Heydər Əliyev fondunun həyata keçirdiyi layihələr isə ulu öndərin təhsil siyasətinin uğurlu davamıdır. Ayşə İssazadə, Namik Abdullayev, Bakı.